Liatris Holding'in rəhbəri iş qadını Ruhi Əliyevaya hədə qorxu gələn şəxslərlə bağlı məhkəmə qərarı elan olunub. Xəbər zamanı APA-ya istinadən xəbər verir ki, Ruhi Əliyevanın şəxsi həyatı ilə bağlı həqiqətə uyğun olmayan məlumatlar yaymaqla hədələyən Xudaverdi Mütəllimov və İntiqam Səmədov barəsində Cinayət Məcəlləsinin 182.3.2 hədə qorxu ilə tələb etmə maddəsi ilə ittiham verilib və həmin şəxslər məsuliyyətə cəlb ediliblər. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə hər iki şəxs 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib və cəzalarını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcəklər. Qərardan narazı qalan təqsirləndirilən şəxslər apellyasiya şikayəti verib. Bakı Apellyasiya Məhkəməsi onların şikayətini təmin etməyib. Ruhi Əliyeva məlumatı təsdiq edib. O bildirib ki, insanların şəxsi və iş həyatı barədə yalan məlumatlar yaymaq qanuna ziddir və hər kəs kimliyinə nasıl olmayaraq qanun və məhkəmə qarşısında cavab verməlidir.